2023. ilin mayın 10'unda Azərbaycan xalqının ümummilli lideri, müstəqil Azərbaycan dövlətinin qurucusu, görkəmli siyasi və dövlət xadimi Heydər Əliyevin anadan olmasının 100 ili tamam oldu. Milli qürur və iftixar mənbəyimiz olan, bütün dünyada Azərbaycanın rəmzi kimi qəbul edilən Heydər Əliyev dövlətçilik salnaməmizdə silinməz izlər qoyub. Xalqını zamanın mürəkkəb tarixi siyasi sınaqlarından uğurla çıxarmış qüdrətli şəxsiyyət, daim idmana və idmançılara böyük qayğı göstərib. Ulu Öndər Heydər Əliyevin 1993-cü ildə hakimiyyətə qayıdışından sonra ölkəmizə birinci rəhbərliyi dövründə olduğu kimi idmanın inkişafı dövlət siyasətinin əsas istiqamətindən birinə çevrildi və bu sahədə yüksəlişin əsası qoyuldu. Azərbaycanın müstəqilliyinin ilk dövrlərində Azərbaycan yaşadığı siyasi ideoloji böhran nəticəsində sözsüz ki, bütün sahələrdə olduğu kimi idman sahəsi də idman sahəsinə də təsirsiz ötüşməmişdi həmin o böhran vəziyyəti və həmin dövrdə əlbəttə ki, bizim ulu öndərimizin hakimiyyətə gəlişi 93-cü ildə bütün sahələrdə olduğu kimi idman sahəsində də inkişafa tərəqqi gətirib çıxartdı və onun idmana göstərdiyi qayğı, diqqət nəticəsində Azərbaycan idmanı həm beynəlxalq aləmdə, həm də ki, nüfuz sahibi oldu, sözsüz Olimpiya Hərəkatının üzvü oldu və böyük dəyişikliklərə imza atıldı. Azərbaycan Atletika Federasiyası Heydər Əliyev ili çərçivəsində bir sıra tədbirlər təşkil edib, keçirilən yarışları məhz Ulu Öndərin 100 illiyinə həsr edib. Atletika, idmanın kraliçası, idmanın ən kütləvi, ən baxımlı və ən qədim tarixə malik növlərindən biri üzrə ilk yarışlar eramızdan əvvəl 776-cı ildə qədim Yunanıstanda təşkil olunan Olimpiya oyunlarına təsadüf edir. Müasir atletikanın tarixinin isə 19-cu əsrdə Avropadan, bilavasitə Böyük Britaniyadan başlanması ehtimal edilir. Ölkəmizdə isə atletika 100 illik tarixə malikdir. Azərbaycanda ilk yüngül atletika birliyi 1923-cü ildə təşəkkül tapıb. Azərbaycanda atletika hələ 1918-ci illərdə Azərbaycan Demokratik Respublikası zamanı fərdi şəkildə olub. 1923-cü ildən artıq bizim atletikada birlik yaranıb. Artıq 25, 26, 27-ci illərdə yarışlar keçirtməyə başladılar. Ən öncə həvəskar yarışlar. Sonra isə artıq yavaş-yavaş peşəkar yarışlar keçirilməyə başladı. Bizim ilk qələbələrimiz, ilk rekordlarımız Vətən müharibəsindən sonra başladı. Azərbaycanda o vaxtlar üç dünya rekordu qoyuldu. Bunlardan biri İsay Mixailiç Papkov idman yerişində, Ziba Ələsgərova estafetdə, artıq SSR yığma komandasının tərkibində və Stanislav Ninaşov isə çəkiz atmada dünya rekordları qoydular. Bizdə ilk SSR çempionu Mityanin oldu, ilk SSR çempionu olub. Galina Ganiker 1950-ci ildə artıq Avropa çempionatının bürünç medalını qazandı. Bu dövrdə dəfələrlə Azərbaycan çempionu və rekordçusu olmuş Əfqan Səfərovun məşqçiliyi fəaliyyəti xüsusilə qeyd olunmalıdır. 1937-ci ildən Dinamo cəmiyyətində məşqçilik fəaliyyətinə başlayan Səfərov, Böyük Vətən müharibəsində iştirak etdikdən sonra işini davam etdirib və 50-dən çox idman ustası hazırlayıb. SSR-nin əməkdar məşqçisi Əfqan Səfərovun yetirmələri sırasında Xandadaş Mədədov, Aleksandr Kornilyuk, Stanislav Ninaşov, Ziba Ələsgərova və digər yüksək nailiyyətlər əldə etmiş idmançılar yer alır. O, 1947-ci ildən 1975-ci ilədək SSR yığma komandasının məşqçisi kimi işləyir. Planetin ən mötəbər idman forumu Olimpiya oyunlarında Azərbaycan idmançıları 1952-ci ildən çıxış etməyə başlayırlar. SSR idmançıları ilk dəfə Helsinki-də təşkil olunan 15-ci yay Olimpiya oyunlarında iştirak hüququ əldə edirlər. Bu sırada Azərbaycan atleti Xandadaş Mədətov da var idi. Əfqan Səfərovun voleybol yarışında gördükdən sonra atletikaya dəvət etdiyi Mədətov, Olimpiyadaya kimi iki dəfə uzunluğa tullanma üzrə SSR çempionatının bürünc medalını, 1950-ci ildə isə qızıl medalını qazanmışdı. 2 il sonra isə 7 metr 50 santimetr göstərici ilə SSR rekordunu yeniləmişdi. Atletlərimizin ilk Olimpiya medalı isə 4 il sonra Avstraliyada əldə olunur. Melbourne-da təşkil olunan oyunlar Yuri Kanavalov üçün uğurlu alınır. SSR çempionatında 100 və 200 metr məsafələrə qaçışda çempion olmuş Kanavalov
4x100 metrli estafet yarışında Olimpiya oyunlarının gümüş medalına sahip çıkar. 4 yıl sonra Roma'da teşkil olunan olimpiyadada Yuri Konovalov eyni növdə analoji uğuru tekrarlayır. İdmançımız həmçinin 1958-ci ildə Stockholm'da keçirilən Avropa Çempionatının estafet yarışlarının bürünç mükafatçısı olub. Həmin dövrün ən parlaq simalarından biri də adı Azərbaycan idman tarixinə qızıl hərflərlə yazılan Ziba Ələskərovadır. Onun peşəkar idmançı kimi formalaşmasında da Əfqan Səfərovun mühüm rolu olub. Respublika və ittifaq yarışlarında əldə etdiyi çoxsaylı uğurlardan sonra SSR yığmasına cəlb olunan Ələskərova 1963-cü ildə Moskvada 4x200 metr məsafəyə estafet yarışında dünya rekordu müəyyənləşdirib. 1964-cü ildə Kiyevdə keçirilən SSR çempionatında 4x100 metrli estafet yarışında çempionluq, 4x200 metrli estafetdə isə gümüş medal sevinci yaşayır. Александр Корнелюк, серебряный призер Олимпиады, повторил на 100 метровке мировое достижение 10,3 секунды. 1972-ci il Münhen Olimpiyadası. Yuri Konovalovdan sonra digər Azərbaycan atleti Aleksandr Kardinyuk uğurlu çıxışı ilə yaddaşlarda qalır. Bu dəfə də nailiyyət estafet yarışında əldə olunur. Kardinyuk 4x100 metrli estafetdə Silov, Lavechki və Barzovla birlikdə Olimpiyadanın gümüş medallarını qazanır. Aleksandr Kardinyuk həmçinin Avropa qış çempionatlarının gümüş və bürünç mükafatçısı olub. ...1992-ci ildə Kanadanın Toronto şəhərində Beynəlxalq Həvəskar Atletika Federasiyasının İcraiyyə Komitəsinin iclası keçirildi. Və bu iclasda Azərbaycan Atletika Federasiyası həmin quruma üzv qəbul edildi. Həmin ildə Azərbaycan Atletika Federasiyası Asiya Həvəskar Atletika Asosiasiyasında üzv oldu və 7 il ərzində idmançılarımız Asiya çempionatlarında iştirak ediblər. 1999-cu ildə İspaniyanın Sevilla şəhərində Beynəlxalq Həvəskar Atletika Federasiyasının kongresi keçirilmişdi və bu kongresdə Azərbaycan Atletika Federasiyası Avropa Atletika Asosiasiyasının üzvünə qəbul edilmişdi. 1993-cü ildə Azərbaycan Atletika Federasiyası müstəqil orqan kimi öz fəaliyyətinə başlamışdı və federasiyanın ilk prezidenti cənab Səməd Salihov seçilmişdi. Daha sonra federasiya rəhbərlik Elxan Ağayev etdi. 1996-cı ildə Çingiz Hüseynzadə federasiya prezidenti kimi fəaliyyətə başlayır. Həmçinin Milli Olimpiya Komitəsinin vitse prezidenti kimi məsul postu tutan Çingiz Hüseynzadə 2023-cü ilə dək uzun bir dövrdə federasiyaya rəhbərlik edir və atletikanın inkişafına öz töhfəsini verir. 1993-cü ildə Azərbaycan idmançıları müstəqil Azərbaycanı beynəlxalq arenada təmsil etməyə başladı və ilk uğurumuz və medalımız Elvira Cabarovdan gəldi. Elvira 60 metrə məsafəyə qaçışda 7.63 saniyə göstərərək qızıl medal və Azərbaycanın yeni rekordunu vurdu. Həmin ildə bizim idmançılarımız Asiya çempionatında iştirak etmişdilər və Alexey Fatsyanov 3 təkanla dolamada ən yüksək nəticə göstərərək ölkəmiz üçün qızıl medal qazanmışdı. 2 il sonra həmin yarışda Alexey Fatsyanov 3 təkanla dolamada Azərbaycan üçün gümüş medalın sahibi oldu. İlk dəfə Azərbaycan idmançıları ölkəmizi yay olimpiya oyunlarında 1996-cı ildə təmsil etməyə başladılar. Bu yay olimpiya oyunları Atlanta şəhərində keçirilmişdi. Komandanın tərkibində yüngül atletlər də var idi. Elvira Cabarova, Arif Axundov, Alexey Fatsyanov və Vasif Asadov. 2000-ci il Sydney olimpiya oyunlarında ölkəmizi 4 idmançı təmsil etmişdi. Afina yay olimpiya oyunlarında 5 idmançımız iştirak eləmişdi. 2005-2008-ci illər dövründə Azərbaycan atletikasında nəsil dəyişmə prosesi gedirdi. Bu dövrdə Ramil Quliyevin nəticələrində xüsusi artım müşahidə olunur,
bu idmançının beynəlxalq yarışlarda iştirakına daha çox imkan yaradılar. Ramil Quliyev 2007-ci ildə Ostrava şəhərində yeniyetmələr arasında dünya çempionatında ikinci yeri tutur, Belqradda Avropa yeniyetmələrinin 9-cu festivalında 100 və 200 metr məsafəyə qaçışda çempion olur. 2009-cu ildə Novi Sad'da gənclər arasında Avropa çempionatında 200 metr məsafəyə qaçışda qızıl medal qazanır. 100 metrdə isə gümüş medala sahib çıxır. Ramil Pekin Olimpiya oyunlarının və Berlində keçirilən dünya çempionatının iştirakçısı olur. Quliyevin uğurları qardaş ölkə Türkiyəni təmsil etdiyi dövrdə də davam edir. O, 2017-ci ildə Londonda keçirilən dünya çempionatında 200 metr məsafəyə qaçışda 20.9 saniyə göstərici ilə qızıl medal qazanır. Tarixin ən sürətli insanı Usain Bolt'un taxtına oturan Ramil qələbəsini Azərbaycan və Türkiyə bayraqları ilə qeyd edir. Azərbaycan Prezidenti İlham Əliyev dünya çempionu Ramil Quliyevə təbrik məktubu ünvanlayır və ona yeni nailiyyətlər arzulayır. Bir il sonra Berlində Avropa çempionluğunun da sevincini yaşayan Quliyev həmçinin bu yarışda 2 dəfə gümüş medal əldə edib. 2016-cı ildə Rio-de-Janeiro-da keçirilən Olimpiya oyunlarında ölkəmizi 4 atlet təmsil edir. Bu sırada Nazim Babayev də var idi. Nazim buna kimi 3 təkanla tullanma üzrə yeniyetmələrin Olimpiya Festivalı və 20 yaşa dək idmançıların Avropa Çempionatının qalibi olmuş, yeniyetmələrin yay Olimpiya oyunlarının bürünc medalını qazanmışdı. Nazim 2017-ci ildə Polşada 23 yaşa dək atletlər arasında Avropa Çempionatı, Universiada və İslam Həmrəyliyi oyunlarının qalibi olur. Babayev 2019-cu ilin martında Glasgow'da təşkil olunan Qış Avropa Çempionatında isə tarixi uğura imza atır. Atletimiz 17 metr 29 santimetr nəticə ilə qızıl medal qazanır. Belə bir arzu var idi ki, yəni bütün bu Avropa Çempionatlarının medalını yəni öz kolleksiyama əlavə edeyim və təsnifat mərhələsində yəni hiss elədim ki, yəni mən bunu bacara bilərəm və ilk cəhdimdən belə deyim, təsnifat mərhələsini lider kimi başa vurdum. Və finala vəsiqə qazanmışdım. 16 metr 89 santimetr nəticə göstərmişdim. Və final günü gəlib çatdım. Artıq həmin günü yuxudan oyandığımda özümü çox yaxşı hiss edirdim və təsnifat mərhələsində göstərdiyim həmin uğurlu nəticə mənim özümə güvənməyimdə belə deyim, daha da özümü əmin etmişdi. 4-cü cəhdimdə 17 metr 29 santimetr nəticə göstərdim və artıq liderlə yüksəldim. Və belə deyim, ondan sonra yəni rəqiblərim cək göstərsələrdi, yəni məni keçə bilmədilər və Avropa çempionu oldum. Yəni ikinci yeri tutan idmançı Nelson Avora idi, Portuqaliyadan. O 2008-ci il Olimpiya çempionudur və artıq yarışdan sonra onunla söhbət etdiyimdə yəni dedim ki, yəni vaxt var idi, yəni mən balaca uşaq idim. Sən Olimpiya çempionu oldun, mən baxırdım və indi əslində sənin üzərində qələbə qazanmaq mənim üçün çox böyük bir belə deyim şərəfdir. Nüfuzlu beynəlxalq yarışlardakı nəticələrimizə nəzər saldıqda çəkicatma yarışlarında 2015-ci ildə Universiadanın çempionu, növbəti il Amsterdamda Avropa çempionatının bürünc mükafatçısı, Bakı və Konya'da İslam Həmrəyliyi oyunlarının qalibi olmuş Anna Skidan xüsusilə qeyd olunmalıdır. Anna Skidan Nazim Babayev ilə bərabər Tokyo'da keçirilən yay Olimpiya oyunlarının da iştirakçısı olub. O həmçinin bu il Budapeştdə keçirilən dünya çempionatında Paris Olimpiadasına lisensiyanı təmin etdi. Anna Macaristan paytaxtında medala çox yaxın olsa da, yekunda 4-cü yeri tutaraq tarixi uğurun bir addımlığında dayandı.
il aprel ayının birinde Azərbaycan Atletika Federasiyasının növbədən kənar ümumi yığıncağı keçirildi. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini Cavid Qurbanov Azərbaycan Atletika Federasiyasının prezidenti seçildi. Hazırda ölkəmizdə respublika və beynəlxalq miqyaslı atletika yarışları uğurla təşkil olunur. İdmançılarımızın mötəbər yarışlara hazırlığı üçün yüksək şərait yaradılır. Eyni zamanda yeni istedadların kəşf olunması və atletikanın kütləviliyinin təmin olunması istiqamətində mühüm addımlar atılır. İstedadlı uşaqların müəyyən edilməsi layihəsi. Bizim ekspert qrupumuz regionları gezir və orada istedadlı uşaqların axtarışı ilə məşğul olur. Hakimlər üçün, məşqçilər üçün hər il kurslar keçirilir. Və biz çox şadıq ki, Azərbaycan Atletika Federasiyasının məşqçiləri bölgələrdə öz fəaliyyətini başlayıblar. Və xalq hazırda 10 regionda onlar öz fəaliyyətini davam etdirirlər. Ali Başkomandan cənab prezidentimiz İlham Əliyevin Milli Olimpiya Komitəsinin prezidenti seçilməsi nəticəsində idmanda dönüş nöqtəsi baş verdi və deyərdim ki, idmanın inkişaf, strateji inkişaf siyasətinin belə deyək bir əsası qoyuldu və yeni bir mərhələyə qədəm qoydu. Yeni idman infrastrukturunun formalaşması, yaradılması, idmanda kütləviliyin artırılması və bu istiqamətdə çox böyük işlər görüldü. Cənab prezidentin idmana qayğı və diqqətinin nəticəsində eyni zamanda birinci bizim vitse prezidentimiz Mehriban xanım Əliyevanın idmana qayğı və diqqətinin nəticəsində Azərbaycan beynəlxalq aləmdə mövqeyi beynəlxalq aləmdə möhkəmləndi və Azərbaycana olan etimad nəticəsində göstərilən etimad nəticəsində Azərbaycan dünyanın ən aparıcı idman yarışlarına, beynəlxalq idman yarışlarına ev sahibliyi etməyə başladı. Ulu öndər Heydər Əliyevin təməlini qoyduğu idman siyasətinin dövlət başçısı 1997-ci ildən Milli Olimpiya Komitəsinə rəhbərlik edən cənab İlham Əliyev tərəfindən uğurlu davamı nəticəsində Azərbaycan dünya miqyasında əsil idman ölkəsinə çevrilib. Daim xalqımızın fiziki-mənəvi sağlamlığına çalışan, böyük zəfər salnaməsinin memarı, Müzəffər Ali Başkomandanın diqqəti nəticəsində bütün ölkəni əhatə edən müasir idman infrastrukturu yaradılıb. Azərbaycan ən mötəbər idman yarışlarına ev sahibliyi edir. İdmançılarımız Olimpiya oyunları, dünya və Avropa çempionatlarında xalqımızı qələbələrlə sevindirir. Və bizim gələcək planlarımız ondan ibarətdir ki, Aleksandr Kornelyuk, Yuri Kanavalov, Ramil Quliyev, Nazim Babayev kimi idmançıları gələcəkdə tapaq, yetişdirək ki, onlar bizim ölkəmizi beynəlxalq arenada uğurla təmsil etsinlər. Bugün Azərbaycan atletikasının 100 illiyinin tamamında əminliklə demək olar ki, üfüqdə yeni uğurlar və qələbələr görünür.